Salamlar hər kəsə, ümid edirəm ki, hər biriniz yaxşısınız. Bu günləri düşündüm ki, 9-lar üçün belə bir fikir görmüşdüm kommentlərdə ki, mənimlə qarışıq bir sınaqdan ibarət ümumi bir qrammatika sınağı müzakirə edək. Və mən də düşündüm ki, bu yəni həm təkrar üçün, hər biri üçün ideal bir seçim olacaq ki, biz 30 suala baxaraq ümumi qrammatikamızı bir yerdə təkrar edirik. İlk olaraq onu deyirəm ki, hər biriniz suala baxacaqsınız və nə edəcəksiniz? Doğru variantı özünüz öz fikrinizdə tapıb, sonra mənim izahıma baxmanız sizin üçün daha faydalıdır. İkinci olaraq deyəcək olacağım odur ki, bizim yay qrupumuza qeydiyyatımız başlamışdır. Artıq onlayn qruplarında 2 dərs. Əyani qrupumda da bu günlər artıq ikinci dərsimiz yekunlaşdı. Mütləq şəkildə qoşulmanızda fayda var. Hansı ki biz avqust ayından başlayacağımız, yəni yenidən sıfırdan başlayacağımız proqramda yay qrupundan faydalananlar üçün çox ideal bir təkrar olacaq və bildiklərini daha da avqust qrupundan sonra daha da təkmilləşdirəcəklər. Həmçinin də daha çətin tipli testlər işləyərək biz bu mövzularda olan boşluqlarımızı düzəltmiş olacağıq. Və nələr olurdu qrupumuzda onu deyim. Dinləmə, mətn, bugün bütün bacarıqlarımızı inkişaf elətdirdik. 2 dinləmə işlədik, mətn işlədik, esse yazdıq, speaking belə etdik yəni. Grammar mövzusundan da article mövzusunu təkrarladıq. Və düşünürəm ki, bu xüsusilə də əyani qrup speaking üçün ideal bir seçimdir. Yəni həm biz reading edirik, readinglə bərabər də o mövzuya aid olan speaking, danışıq, yəni conversationlar edirik ki, bu da şagirdlərimiz üçün əla və qaçınılmaz bir fürsət. İndi keçid edirik suallarımıza. Baxırıq birinci suala. Deməli, şərtdə görürsünüz ki, choose the correct forms of verb. Əksər hallarda uşaqlar, əksər hallarda bu olur complex object. Complex objectinin mən olduğunu hardan bilirəm? Burada çünki mənim tamamlığım var və tamamlığımdan sonra nəyim var? Feilim var və bu feilim nə iləndir? To iləndir uşaqlar. Və to ilə olduğu üçün də bilirəm ki, bu üçüncü qrup feildir. Üçüncü qrup olanları bilməliyəm. Olacaq burada ask, told və wanted. 2-ni və 3-ü çıxacam çünki made birinci qrupdur, notice də ikinci qrupdur ki, bu 2-3 tipli sözlər düşməyəcək sizə. 1, 4, 5 olacaq D variantı. 2-yə baxıram, Spanish is one of easiest languages in world. Okay. Baxırsan bura. Spanish sözü nə deməkdir? İspan dili. İspan dili mənasında. Yəni uşaqlar bunu qarışdırır. Elə bilirlər ki, bu həm də millət adını bildirir. Əgər millət bildirirsə uşaqlar, millət mənasında olacaq the Spanish. Əgər dil mənasını bildirirsə, illa ki sən the article işlətmək istəyirsənsə, Spanish'in yanında nə olmalıdır? Language sözü olmalıdır. Olmadığı üçün mən burada görürəm ki, dil mənasında heç nə işlətməyəcəm. Yenə deyirəm, niyə olmadı? Çünki bizdə söhbət dildən gedir. Yəni dünyanın ən asan dilidir İspan dili. O mənada sən D article işlətməyəcəksən. Aynen Y variantın getdi. Sonra one of-u gördün. One of-dan sonra ümumiyyətlə görürsən ki, üstünlük dərəcəsidir. Və bilirsən ki, dua elə ki, belə sual dursun imtahana. Üstünlük dərəcəsində olacaq D article, ona görə C-də çıxacaqsan və dünya vahidlik bildirdiyi üçün həmişə ondan D article işlənməlidir. O səbəbdən götürəcəksən B variantını. Yaxşımı? Diqqət edirəm. Sonra 3-cü suala baxırıq uşaqlar. 3-cü sualda okay, author's novels will be translated into English. Okay. Bu çox gözəl və biraz qarışıq suallar. Yəni burada sizi həqiqətən də çaşdıra bilər uşaqlar. Baxaq nəyə? Burada problem nədir? Problem odur ki, çox uşaqlar çaşdırır ki, mən burada restartları nəyə əsasən qoyacağam? Əgər 2 ismim varsa yan-yana və yadda saxlayırsan, 2 ismim varsa və bu isimlərdən birincisi yerlik aldısa, dominantın odur. İşarə əvəzin ilk sənin ismindən uzlaşacaqdır. Yəni, bu müəllif sözü təkdə olduğu üçün cəmdə olan işarə əvəzliklərini çıxacaqsan. Amma xəbərin və ümumiyyətlə əvəzliyin olsun da sonuncu isminlə uzlaşacaq. Bu müəllifin hekayələrindən söhbət gedir, yəni onlardan söhbət gedir. Tək olan əvəzliklər də çıxırsan. Deyir ki, bu müəllifin hekayələri ingilis dilinə tərcümə olunur. Elə deyilmi? Sən bunların ikisini bir yerdə, və yaxud da these author's novels, bunları bir yerdə they ilə əvəz edəcəksən. Və dəyərli şagird, unutma ki, they ancaq canlının belə deyim, əvəzliyi deyil, şəxs əvəzliyi deyil. Həmçinin də cansızların, cansız cəmlərinin yəni şəxs əvəzliyidir. Ona görə də onu qarışdırmırsan. Keçirsən burada 4-cü suala. Okay. 4-də göstərici. Ümumiyyətlə variantlara baxıram, avtomatik bilirəm ki, bu nədir? Sifətin dərəcələridir. Və baxıram burada mənim göstəricim nədir? Açar bir sözüm olmalıdır illah ki. Tapdım, indi. In gördüm üstünlük dərəcəsi.
Üstünlük dərəcəsində okey, həmçinin də ikinci heç burada V-ni görməmişəm. V-ni gördün, üstünlük dərəcəsi avtomatik götürəcəksən. Tallest olan variant B variantı. Onsuz ki, imtahandan düşünürəm ki, elə bu tipdə suallardan biri illaki düşəcək. Ya V düşəcək, ya da belə rahat bir şəkildə üstünlük düşəcək. Heç düşünmürəm ki, sizə adi dərəcə düşə bilər, amma yenə də hər ehtimala adi dərəcənin də açar sözlərini təkrarlayaq. 5-ə baxıram. 5-də uşaqlar, 5-ci tiplə suala baxmayaq. Çünki bu proqramdan çıxıb, Pört ikinci qrupdur, sadə və ING ilə olacaq. Variantın D olacaq. Bu əslində proqramdan çıxıb, gərək buna diqqət eləyərdim. Müəlliminiz anidən fikrini dəyişdi deyə. Əslində evə gedirdim. As usual, I'm always tired. Ona görə, amma dedim ki, yox, bunu biz müzakirə edək. Mən ondan sonra neçə vaxtı 9-lar üçün video çəkməmişəm. Yəni, bu videom ancaq 9-larıma həsr olunub. Ona görə də mütləq şəkildə aktiv olaq və yoldaşlarla paxıl olmayıb, yoldaşlarla paylaşaq ki, görsəm ki, bu izahların faydası var ki, təbii ki, olacaq. Çünki hər sualda demək olar ki, qaydanı izah edə-edə istəyirəm ki, yəni tez bazar izah eləməyim. Yavaş-yavaş əsas nə məsələlərin hansı nüanslara fikir vermək lazımdır, onu edərəkdən keçirəm. Ona görə ətrafınızdakilərlə paylaşmağı unutmayın ki, çox şagird faydalanıb imtahan nəticəsini daha da maksimuma qaldırsın. Okey, 6-da TH ilə olan sifəti düzəltsək, bu length olacaq uşaqlar, olacaq 1. True sözü truth olacaq, bu da doğru. Development olacaq development və rude da olacaq rudeness, burada təxirə düşəcək. Okey, rudeness sözünün əslində yox, düşmür, elə belə də qalır. Depth sözü də olacaq depth, yəni bu da olacaq. 1, 2 və 5 olan variantın olacaq hansı variant? B variantı. Sonra, baxıraq 7-ci suala. 7-də deyir bizə ki, burada bax, sənə birinci, bax, diqqət elə. Birinci şərti oxu. O dəqiqə varianta, hansı kimi varianta getmirsən. Baxırsan, məndən nə istəyir? Məndən istəyir modal verb. Yəni, sənə variantda çünki verə bilər ki, öz baş hərfimi yazıram K variantı. Verəcək sənə need və yaxud da K variantının need olmadı. Və yaxud da deyək ki, nə? Don't need. Yaxşı. Əslində qalanda don't need burada struktur olaraq doğrudur. Amma ki, sən bilirsən ki, need əsas feil olaraq inkarda, əsas feil olaraq özü ilə yox, don't-la, doesn't-la, did-la onun inkarı düzəlir. O səbəbdən ondan sonra to işlənməsi lazımdır. Sadəcə modal feil deyil. Ona görə onu çıxacaqsan. Yaxşı. İndi sənin açar sözün burada to-dur. To-nu gördün, to ilə işlənməyənlər çıxırsan. Mastdan, kəndən, meydən sonra to gəlməz. Avtomatik. Həzzi nəyə görə götürməyəcəm? Həzz aiddir üçüncü şəxsin təkinə, hiyə, şiyə, itə və yaxud da hər hansı bir tək şəxsə. Məsəl üçün, kamina olsaydı, hə, onda doğru olardı. Yo, siz mənasını verdiyi üçün olmayacaq. Avtomatik doğru variantım olacaq. B variantı uşaqlar. Və keçirəm nəyə? 8-ci suala. Həmçinin onu da deyim, canlı istəyən şagirdlər var. Onlara öküz vursun nəyə görə? Əvvəlcədən baxın, neçə dəfə olub əvvəl başlayanda canlılar eləyirdim. Canlı elə olur ki, uşaqlar, canlıda həmin anda olan uşaqlar ondan istifadə edə bilir. Sonra o arada itir batır, gedir playlistdə qalır və ona şagirdlərin heç biri baxmır. O səbəbdən mən canlıdansa bu formada izahlarının tərəfdarıyam, öz adıma danışıram təbii ki. Həmçinin də dinləməklə, mətndən bağlı ən əsas nüansdan hər birini onsuz qeyd etmişəm. Adi grammar mövzuları olsun, isim dimdən izahı olsun, isim bölməsinin, ondan sonra nə izah eləmişəm? Quantifiers'dır, pronoun'dur, passive voice'dur, tense forms'dur. İndi görün, saya-saya gedirəm. Nida cümləsi olsun, sonra sual cümləsi olsun, çox şey izah eləmişəm. Yəni, əksər grammar mövzuları Eylər Akademiyada var. Sadəcə, yəni, səbirli olub araşdırmanız lazımdır ki, lap adımı yazıb, sonra siz orada mövzu izahları, istədiyiniz mövzu izahını yazıb görə bilərsiniz. Bir də nə səhvlərimsə conjunctions yoxdur, onu inşallah ki planlarımda var, onu da izah edəcəm ki 9-lar ondan faydalana bilsin. Belə başqa hər şey demək olar ki izah eləmişəm. Sizə qalan sadəcə onu tapıb təkrar etmək lazımdır. Əksəriyyətində test üzərində izah eləmişəm ki sizin üçün daha faydalı olsun. Okey, keçdik 8-ci suala. 8-də də yenə bizdən modal verb istəyir. Bəli, şərti oxuyuram. Birinci qaydam şərti oxu. İkinci qaydam tool'unu gördüm neyinə? To ilə işlənməyən modal feilləri çıx. Kəndə çıxacam, will able deyilən şey yoxdur, will be olmalıdır, yanlışdır. Won't able to deyilən bir şey yoxdur, won't be olmalıdır, B də yanlışdır. Qalırsan C ilə Y arasında yenə dediyim məsələ, ümumiyyətlə burada da hər sütunun arasına heç vaxt söz girməz. Bunun doğru versiyası bilirik ki,
Doesn't have to olacaqdır. Yaxşı? Ona görə yanlışdır. Yəni modal fe'l olaraq have to, has to-nun sualın inkarı do, does, did-lə düzələcək. Yaxşımı? Hansı halda, həmişə demişəm, hansı halda have, has, had-in sualı özü ilə düzələr, özündən sonra got gəlsə, həmçinin də bitmiş zamanlar olsa. Qalan heç bir halda sən onun sualının inkarını özündən düzəldə bilmərsən. Ona görə diqqətli oluruq. Variant olacaq Y variantı. Bəli, gələcək zamanında bəli birisi var. Able var, to-su da buradadır. Ona görə doğrudur. Yəni, uça-uça testi işləmirsiniz uşaqlar. Diqqətli şəkildə, ağıllı, səliqə ilə, səhmanla, xahiş edirəm. Qarışdırmırsınız, özünüzü həyəcanlandırmırsınız. Bu bağlayıcı bölməsidir. Baxırıq nəyə? I know your brother, your sister, can you introduce me to them? Sən mənə onlara təqdim edə bilərsənmi? Deməli, bu insan məni tanımır. Tərcümə ilə desəm, mən sənin nə qardaşını, nə bacını tanıyıram, sən məni onlara tanıda bilərsənmi? Bu tərcümə. 2. Lab bilmədin tərcüməni, nə edirsən? Baxırsan struktura. Neither nor olar, either or olar, yenə nor olar, bu da getdi. Both or yox, both and olar, bu da getdi. Variantın D variantı olacaq, neither nor, yəni D variantı. Yaddan çıxardanlar üçün ipucu, neither norla either or qarışdıranlar, n. Yaxşı, bunlar inkardılar. İnkar bağlayıcısıdır və tərcümə ilə də uzlaşır. Mənası nə, nədə deməkdir. 10-cu suala baxıram. Deməli, uşaqlar görürsünüz ki, burada 10-cu sualda country sözü isimdir. Və isim olduğu üçün isimlə işlənən, yəni təyin rolunda ola biləcək sual əvəzliklərini tapırsınız. Ona görə nə edəcəksiniz? Baxacaqsınız. Burada və-dən sonra isim heç vaxt gəlməz, ha-dan da sonra isim gəlməz, təyin ola bilməz. How much-dan sonra salimiyən isim gəlməlidir, ona görə yanlışdır. Və what kind-ın nəyi yoxdur, of-u yoxdur, olsaydı bəlkə doğru olardı, o da yanlışdır. Variantın olacaq C variantı, yəni sən hansı ölkələri ziyarət eləmsən mənasında. Ok, baxırıq. 7-ci sual heç, 11-ci sual. 11-ci sual uşaqlar, bunun imtihana düşmə ehtimalı çoxdur. Həmişə 9-lara bu tipdə sual düşür. Baxırsınız nəyə? Venice is a beautiful city full of culture and history. Famous. Sənin açar sözün burada nədir? Mən öyrədib sənə pronoun ən tanınmış izahlarımdan biridir və əksər şagirdlərin bu izaha baxandan sonra mənə yazılmışdı. Əgər baxmamısansa mütləq şəkildə bax. Pronoun izahı Kəminə Həşimzadə yazsaz gələcək Ellər Akademiyada. Səhv eləmirəmsə 35 minə yaxın baxış olmuşdu. Təşəkkür edirəm bu arada baxış sayına görə. Amma xeyri çoxdur, yəni pronounda boşluğu olan şagird mütləq şəkildə ona baxsın deyərdim. Baxırıq uşaqlar, burada nə var? Burada fe'limiz sifətdir. Hansından sonra uşaqlar demişəm, itlər ailəsidir bu. İtlər ailəsindən bir dənə it apostrof s-dən sonra birbaşa sifət gəlir və artikl gələ bilər həmçinin. Ok, deməli, bunu yadda saxla, amma özündən sonra birbaşa isim gələ bilən hansıdır? Bunu da həmişə belə deyirəm, it-s'dan sonra, yəni it's-dən sonra birbaşa nə gəlir? İsim gəlir. İndi bu qaydanı yerinə qoysan, tapacaqsan. Bəli, tapırsan, bu olacaq it-sı, it's. Bu da sifət olduğu üçün dediyim kimi it apostrof s olacaq, yəni A variantı. Ok, 12-ci suala baxıram. 12-ci sualda. Ok, don't worry we have. Don't worry sözü sənin açar sözündür. Don't worry deyirsə, nəyə fikir versən? Narahat olma deyir. Narahat olma deyirsə, deyir ki, bizim vaxtımız var. Bizim narahat olma deyirsə, kifayət qədər vaxtım var. Yəni, az vaxtın yoxdur. Yəni, qaraçılıq eləməyə ehtiyac yoxdur. Baxırsan ki, time sözünü görməsən, heç bəlkə də tərcüməyə özümüzü öldürürük burada. Bəlkə heç tərcümə olmasa da tapa bilərsən. Time'ı gördüyünüz sayılmır. Müəllimə öyrədib ki, quantifiers dərsinə baxırsan, orada izahını eləmişəm. Plus güvəndən də deyəsən, sınağın izahını eləmişdim, onu da baxmağı unutma. Orada demişdi, several sözündən sonra salim isim gəlməz. A lot miqdar zərfidir, quantifiers deyil. Çıxarım, heç özümüzü öldürdüyü üçün tərcümə ehtiyac yoxdur. A few-dan sonra da sayılan isim gələcəkdir uşaqlar, onu da çıxdım. Halva kimi variantlarımız qaldı 1 və 3. Yəni, dua edin ki, bu tipdə sizə sual düşsün. Ki, nağdı bir sual tipi bu olacaq. İndi bilmirəm, belə seçim kimi düşər, variant kimi düşər, amma yəni quantifierslərdə çox vaxt belə seçim kimi düşür. Ok, 13-cü suala baxıram uşaqlar. 13-də yenə mənim burada göstəricim var. While sözü uşaqlar. While sözünü gördüm. While-dan sonra yadda saxlayın ki, bitmiş zaman gəlməz. Bunları çıxıram. Zaman uzlaşmasına da baxmalısın. Zaman uzlaşmasında had keçmişdir
Və burada bax sadə yox, 2 dənə yan-yana olanda dominantım budur. Hədd keçmişdir. Keçmişlə indiki uzlaşmaz, indikidir, bu da getdi. İndiki oldu, bunu da çıxdığımıza görə qalarsan deyənə y arasında. Hə, bax, burada voçdu görüb demək ki, ay mənə bu keçmişdir. Keçmiş olduğuna görə də bu were axı keçmişdi uzlaşır. Özündən Amerika kəşf eləmirsən, təbii ki, görürsən ki, burada have var. Yəni indiki bitmiş zamandır. Yəni burada have-i gördüm, bu indiki bitmiş, həddi gördüm, keçmiş bitmiş. İndiki bitmiş, keçmişlə uzlaşmır. O da getdi, variantın ne? Onsuz həmişə demişdim, while-ı görəndə while-da iki tərəf çox vaxt davam edici zaman ola bilir. Xüsusilə də keçmiş davam edici. Və burada da deyir, onlar deyir son xəbərlərə baxarkən, son xəbərlərdən danışarkən biz də televizora baxırdıq, yəni tərcümə ilə də uzlaşır. Variantımız olacaq D variantı. 14. Passive voice. Burada boşluğu olanlar. Buradan boşluğu olanlar bilir ki, Kəmnə müəllimənin buradan da bu mövzuya aid də çox gözəl bir izahı var. Ona bax, mütləq şəkildə bax. Passive voice-un YouTube-dakı izahına. Hamısını izah eləmişəm. Əsas nələr düşə bilər? Əzbərləyirsiniz. Yəni boşluq varsa mütləq baxın. Burada göstərici nədir? Dəqiq bir ildən söhbət gedir. Keçmiş sadədir 1. 2. By var burada. By da mənə deyir, mən passive voice-am, bu 2. Yəni bunu götürmürsə nəzər şagird. Pensilin dərman adıdır. Dərman özünü kəşf edə bilməz. Kimsə tərəfindən kəşf oluna bilər. O səbəbdən kəşf olunub mənasında passive voice olacaq, pozla düzələcək. Was discovered, yəni bitmiş və yaxud da gələcək və yaxud da indiki zaman olmayacaq. Yəni keçmiş bitmiş olmayacaq. Çünki keçmiş bitmiş zaman bizim dəqiq zaman dilimimizdə baş vermir. Okay. Baxırıq nəyə? 15-ci suala. 15-də baxırsan ki, choose the correct interrogative sentence. Aha, bunu axırıncı dəfə, ən axırıncı izahım idi, səhv eləmirəmsə vermişdim. Kim baxıbsa ona inşallah ki bunu tapar. Çünki mən orada kostu da izah eləmişəm. Mən sizə nə demişdim? Kostu gördüm, do does did axtar. Bəli, cəm nədir? Do var, doğru. Yenə kostu gördüm. Kostun burada nə işi var? Gəlməli mübtədadan sonra, ona görə yanlışdır. 2-də çıxacağam. How much are these earrings cost? Kostu gördüm, do does did axtar. To be-nin forması yox. O da yanlışdır. 3-ə getdi. Bəli, burada cost yoxdur. Mən demişdim, ya to be ilə işlədəcəm, to be ilə işlədib ümumiyyətlə feil deməyəcəm, hansı ki burada bax. How much are these earrings? Burada əsas feilin yoxdur. İlla ki, əsas feil işlədirəmsə, artıq mən bilirəm ki, onun sualı inkarı do does did-lə düzələcək. Yəni, bu qaydanı qoysam yerinə, rahat şəkildə də tətbiq etdim. Olacaq B variantı. Yenə deyirəm, gördüm costu, do cost olmaz. Yeri səhvdir, struktur səhvidir. 3-də də arla cost olmaz. Burada nə olmalıydı? Burada olmalıydı. Do. Ona görə səhv oldu uşaqlar. Okay. 15-i dedim sizə. 15-dən sonra baxaq 16-cı suala. 16-cı sualda burada yenə bağlayıcıdır uşaqlar. Yaralı yerimiz. Bağlayıcıda uşaqlar, bax bunun ipucusunu da verirəm. Heç bağlayıcının əslində izahına ehtiyac yoxdur. Bağlayıcı çünki tərcümədir uşaqlar. Bağlayıcı tərcümədir. Tərcümə söz bazan varsa, sən bağlayıcını yaza biləcəksən. Əgər söz bazan yoxdursa, çox pis bir xəbərim var. O sualı səhv getsin. O sual səhv olacaq. Yəni səhv getsin yox, Allah eləməsin. Niyə səhv olsun? Amma ki, səhv olma ehtimalı çoxdur. Yəni bu ancaq səndən tərcümə tələb edir. Bir də qızıl qaydası var uşaqlar. Burada bir in spite of-dur. Bir oflulardan. Elə despite-ın özüdür. Yəni, ümumiyyətlə, of-la işlənənlərdə elə burada because of-u da yazılır. Məna yox, qayda cəhətdən yadda saxla ki, ümumiyyətlə, bağlayıcıların içərisində söz onu varsa, bir dənə istisna despite-dır da, indi söz onu yoxdur. Bunlardan sonra mütləq şəkildə söz birləşməsi. Bunlardan sonra cümlə gəlməz uşaqlar. Cümlə gəlməyəcəyinə görə diqqət edirsən nəyə? İndi sən burada baxırsan. I will call you soon. I need to discuss some details with you. I need to mübtədan var, xəbərim var. Deməli bu cümlədir, düzdür. Cümlə olduğu üçün söz və söz birləşmələrindən işlənən avtomatik, belə deyim, conjunctionlara çıxırsan. Tərcümə edirsən. Mən səni tezliklə zəng eləyəcəm. Çünki deyirəm, səbəb nədir? Mən səninlədir, bəzi detalları bölüşməyə ehtiyacım var. Çünki mənasında sən beyni götürəcəksən. Onu niyə götürməyəcəksən? Baxmayaraq ki, səninlə bölüşməyə ehtiyacım var, mən səni tezliklə zəng eləyəcəm.
Nəticə olaraq deyir ki, onsuz səni zəng edəcəm, çünki sənə ehtiyacım var da. Yəni burada təzad bir şey yoxdur deyə D variantını götürməyəsən. 17-də mənə elə gəlir ki, bu nəyə oxşuyur? Mübtəda xəbər özdaşmasına oxşuyur. Yaxşı, yəni bunu görəndə biraz mandraja düşə bilərsiniz ki, ay müəllimə bu nədir? Bu tipdə şeylər görməmişik. Mən misal üçün yəni aşağıdan yuxarıya başlayaq deyərdim. Və görürsən ki, fənn adıdır. Yəni bu 1-2-ni görüb həyəcana düşmürsən. Xüsusilə də imtahanda çətini görüb həyəcanlanmırsınız uşaqlar. Fiziksi gördüm. Fənn adıdır. Fənn adının xəbəri həmişə, fənlərin ümumiyyətlə xəbəri həmişə tək olur. 4-ləri çıxdım. Gördün, qaldı sənə 2 variant. Sonra mənim xəbərim müəlliməmiz öyrədib ki, tək olur. Bu arada agreementin də izahını YouTube-da paylaşmışdım. Eylər Akademinin kanalında, ona da baxarsınız. Okay. Everyone da xəbəri tək olur. 3-də çıxdım. Bəli. 1-dən 2 olacaq. Deyə bilərsiniz ki, müəllimə nəyə görə burada təkdir? Səbəb çünki hissə bildirməyinə baxmayaraq, pulun deyir ki, 30%-dən söhbət gedir. Biz bilirik ki, money onsuz sayılmır. Money sayılmadığı üçün və hissə bildirdiyi üçün biz burada biri doğru götürəcəyik. Həmçinin də deyir ki, şagirdlərin yarısı. Məntiqlə düşünürük burada. Hissə bildirsə də istisna var. Tutaq ki, mənim şagirdim 50 dənədir. 50 şagirdimdir ki, 50%, yəni 25 nəfər. Təbii ki, cəmdir. Cəm olduğu üçün də xəbəri sən cəm götürəcəksən. Yəni, o səbəbdən bu doğru olacaq. Yəni, A variantı. Keçirik 18-ə. 18-ci sual easy peasy questionlardan biridir. Nəyə görə? Mən bunu əzbərlətmişdim uşaqlara. Çox rahatdır. Listening-lə. Listening sözü ümumiyyətlə to listen to-dur. Həmişə to işlənir. Yəni bu əzbərçilikdir deyə məncə burada yəni qalmağa ehtiyac yoxdur. 19-da bizdən mürəkkəb isimləri istəyir. Mürəkkəb isim istəyirsə, biz burada nə edirik? Düzəltmələri çıxırıq. Deməli, citizenship düzəltmə, leadership düzəltmə, sonra hardship düzəltmə, friendship düzəltmə. Bunlar lük mənasını verir. Amma silk formda spaceship'dir, sunshine'dir doğrudur. Çünki mən öyrətmişdim ki, spaceship'dir, airship'dir, battleship'dir, desertship'dir. Bunlar gəmi mənasını verir və steamship də var bu arada. Gəmi mənasını verdiyi üçün də nə edəcəksiniz? Görəcəksiniz ki, bu mürəkkəbdir. Gəmi mənasını demirsə mürəkkəb deyil. Ona görə variantın olacaq burada A variantı. 20-də. 20-ci sualda uşaqlar he won't participate in his competition. Won't-u gördüm. Want nə deməkdir? Biz bilirik ki, want will not deməkdir. Will not deməkdirsə, bilirsən ki, birinci tərəfin inkardırsa, ikinci tərəfin təsdiq olmalıdır. İndi sən will-lə cavab axtarmalısan, would deyil. Yəni bu, bunları çıxırsan, was does da olmayacaq. Söhbət ondan gedir, kişi cinsində olacaq will, he. Deməli, uşaqlar, yadda saxlayın ki, want, yəni would-un qısa versiyası deyil. Want nə oldu? Will-in. Will-in inkar versiyasıdır. Yaxşı, ona fikir verirsiniz. 20-ni ona görə izah elədim, keçirəm 21-ə. 21-ci sualda inventor sözü bizim açar sözümüzdür. Bax, 3 nöqtə gördüm. Bu nisbi əvəzlikdir. Nisbi əvəzlikdə görürəm ki, 3 nöqtə və özündən əvvələ baxıram. Dominantın sənin sol tərəfdir. Görürsən ki, inventor sözü şəxs olaraq canlıdır da. Canlı olduğu üçün söhbət canlı əvəzliklərdən gedir. Which cansıza aiddir çıxacaq. What-dan əvvəl feil olmalıdır, conjunctive pronoundur. Hələ ki, bu üçü ola bilər. Və sənin açar sözün burada bir də ikinci tərəfə baxırsan, IDS-dir. Sadə isimdir, şəxs deyil. Who-dan sonra mübtada gələcəksə nə olmalıdır? Şəxs olmalıdır. Həmçinin who-dan da sonra mübtada gəlməlidir. Mübtada gəlməlidirsə də canlı şəxs olmalıdır. Amma burada canlı deyil. O səbəbdən yanlış olacaq. Digər variantlarımız olacaq variantım C. Whose-dan əvvəldə isim, whose-dan sonra da isim və whose-dan sonra artiklesız isim və çox vaxt görməmişəm bir canlı bir isim gəlsin. Nə formada ola bilər? Misal üçün, Johnson Watson was in, nə bilim, artist olsa, misal üçün, canlı kimi. Burada da father yazsam, kimin ki atası mənasında, bəli, işlədə bilərsən. Yaxşı. Amma mübtada rolunda olmalıdır da. Misal üçün, bu who ilə whom da mübtada olmalıdır. Amma whose burada mübtada rolunda çox da oynamır. Yaxşı. Özündən əvvəl də, sonra da isimlə, sadə isimlə, yəni belə deyim də, mübtada rolunda oynamayan isim varsa, orada sən whose'u yazacaqsan. 22-ci sual. 22-də passive voice-da olan cümləni seç. Mən burada çıxdaş eləyirəm. Müəllimə öyrədib. O dəqiqə variantlar çıxdı göz qabağında. Cümlənin sonunda, sual cümləsinin sonunda bax, sual cümləsinin sonuna baxırsan, sonunda sifət varsa uşaqlar, sifət gördün, müstəqil yərik əvəzliyi gördün, onları çıxırsan. Bax,
Ehtiyac yoxdur çox qalmağa. Yəni bunu bildinsə hazır 2 dəqiqə variantını yazdım. Müstəqil yer əvəzliyi gördüm, onda çıxdım, yanlışdır sual cümləsində. Yəni nəqli cümlə görə bilərsən, nəqli cümlənin sonunda sifət ola bilər və o cümlə passive voice ola bilər. İstisna hallar ola bilər yəni. Amma sual cümləsində avtomatik çıxırsan. Baxırsan bura. Okey uşaqlar, 4-ü çıxdımmı? 4-ü çıxdım yoxsa görə. Baxıram indi 3-ə. 3-də də müəllimə mənə deyib ki, zeri zərə ilə olan cümləmiz heç vaxt passive voice keçməz. Zeri zərə, bax, that is, this is, these are, those are, bunlar da olmaz. Amma ki, bu işarə əvəzlikləri ki vardı, onu da passive voice-da təkrar eləyərsiniz. Orada yəni vurğulamışam. İşarə əvəzliklərindən sonra isim gəlsə, onda mən onu passive voice-a çevirə bilərəm. Amma burada zeri zəranı gördün, avtomatik onun istisnası yoxdur, onu da çıxırsan. Всё. Variantım qaldı bir dənə 1, yəni B variantı 2. Yəni bu tipdə bir variantlı suallar düşməz, narahat olmayın. Amma necə düşə bilər? Açıq suallarda düşə bilər. Ehtiyatlı olun. Yəni inşallah ki, passive voice dəqiq vardır və düşünürəm ki, yenə bu sual versiyasında uşaqlar sizə düşəcək. 9-lara həmişə nəsə passive voice-dan yaralayır. Ona görə yaxşı oldu ki, ikinci passive voice sual da var burada. Bu rahatdır. Deməli, müəllim bizə çoxlu ev tapşırığı verdi. Mənim tamamlığım əslində həm bizdir, həm də a lot of homework-dir. İndi ikisindən biri mübtəda ola bilər. İndi we yoxdur, olacaq a lot of homework. Sən görsən mübtədan burada teacher-dir. Teacher mübtədandırsa, mübtədası teacher olan variant avtomatik çıx. Nəyə görə sual verə bilərsən? İşi görəndən üzərində iş görünən. İkisi də eyni anda ola bilməz. Yaxşı. O səbəbdən C-ni çıx. Birinci işim bu. Sonra zamana bax. Görürsən ki, indiki sadə zamandır. İndiki sadə zamandırsa, to be-nin indiki zaman formaları plus participle to olacaq. Okey, indi to be-nin indiki zaman forması ilə işlənəcək a lot of homework. Homework sayılmadığı üçün sən xəbəri iz götürəcəksən, izdən sonra bin gəlməz. Qaldın, A-nı çıxdın və D-ni çıxdın. B ilə Y arasında. Səbəb burada B variantında doğru variant olmasının səbəbi odur ki, illah ki sən, mən onu demişdim sizə, the teacher sözünü İllah ki, sən cümlədə işlətmək istəyirsənsə, özündən əvvəl by işlənməlidir. Amma burada nə yazıb? Yazıb ki, all of homework, a lot of, özümdən sözlər kəşf edirəm. A lot of homework is given by the teacher. Yaxşı, ona görə yanlışdır. Variantın olacaq B variantı. Sonra balaları keçək 24-də. Okey uşaqlar, 24-cü sual. 24-də yenə sual cümləsi istəyir. Yadda saxlayırsan xüsusi sual sözün, köməkçi feilin, mübtədan xəbərin. Mübtəda deyil, getdi. Sonra və-dən sonra birbaşa mübtəda gəlməz, getdi. Hanı nöqtadan sonra köməkçi feil qaydasını dedim. Hanı bunun köməkçi feili? Yoxdur, getdi. Yəni, həz əvvələ gəlməli idi. D ilə Y arasında qaldın. When do people celebrate Christmas? Nə vaxt qeyd edirlər? Qeyd edirlər. Bu olar. Y-də when has Christmas been celebrated? Mən olsam bunu A variantına gətirərdim və sizi çaşdırardım. Təbii ki, yanlışdır. Çünki bitmiş zamanlar have, has, had, past participle to bitmiş zamanda işlənirsə when və what time-dan olmaz. Çünki when, what time dəqiq zaman dilimində olur uşaqlar. Yaxşı, yəni bitmiş zamanlar olmayacaq. Ona görə Y variantı da yanlış olacaqdır. 25-ci sualda bizdən nə istəyir? Doğru variant, yenə sual cümləsi. What time bayaq dediyim, yəni inşallah ki, düz tapmışsınızdır. Bitmiş zaman olmaz, çıxdın. Bitmiş zaman olmaz, çıxdın. Sonra, və-dən sonra köməkçi feilin yoxdur, çıxdın. Qalırsan C ilə Y arasında. When did your family, bura kimi düz gəldi. Amma bax, didi gördün, idi şəkilçisini həmişə çıxırsan, bunda çıxdın. Çünki nə demişdim, mənası nə idi? 2 dənə D, D, bir yerdə olmaz. Yəni sənin ailən Bakıya köçdü, yoxsa sənin ailən Bakıya köçdüydü, olmaz yəni. O səbəbdən onda çıxırsan. Keçirik 26-cı suala, saatdan xəbərim yoxdur. Ay maşallah. 26-cı sual. Alright, you ya the doctor before. Before'nu gördüm. Before'dan sonra yadda saxla. Before'dan sonra sadə zaman gəlir, gəlməyəcək heç vaxt. Birbaşa sonra would gəlməyəcək heç vaxt. Yaxşı. Ya indiki sadə zaman ya da keçmiş sadə zaman. İndikidirsə gələcəklə uzlaşacaq, keçmişdirsə bitmiş zamanla və yaxud da keçmişə nəzərən gələcək should would-la uzlaşa bilər. Ona görə variantım olacaq D variantı. Keçirəm 27-ci suala. 27-də
Okay, mənim diqqətimi cəlb elədi only. Quant Fars bölməsidir, dəqiq düşəcək bu tipdə sual. Quant Farsda müəllimim öyrədib ki, only-dən sonra a little gəlir, a few gəlir və yaxud da some gəlir. Yəni a few gəlməz, həmçinin də a lot of gəlməz. Və söhbət nədən gedir? Deyir, mətbəxdə çörək var. Çörək sayılmayan olduğu üçün yadda saxlayırsan ki, a little olacaq. Səbəb nədir burada A-nı götürməməyimin? Çünki A-si də yoxdur. Qaldım B ilə C arasında. Və sən yadda saxla ki, a lot sözüdür, düzdür? A lot sözünü müəllimə mənə öyrədib ki, bu nədir? Bu miqdar zərfidir. Miqdar. Miqdar zərfindən sonra isim gələrmi? Təbii ki, gəlməz. Ona görə B-ni də çıxacaqsan. Misal üçün deyirəm ki, indi personaj olaraq deyirəm də, Əli çox danışır, həmişə onu deyirəm. Əli speaks a lot deyirəmsə, hə, onda a lot yaza bilərsən. Yəni ondan sonra isim gəlməz. Və a lot-dan sonra isim gəlmədiyi üçün bunda çıxdı, variantım qalacaq C variantı. Deyir ki, evdə mətbəxdə biraz çörək var. Ümumiyyətlə, mətbəxdə çox çörək var. Deyir ki, yox, azdır. Sadəcə azdır. Çox azdır, yəni. C variantı. Son 3 sualımız qaldı uşaqlar. İnşallah ki, sizi yormamışamdır. Baxıram to-ya. Mən baxan kimi diqqətimi cəlb elədi. Choose the correct variant deyir. Və mən burada variantlara baxıram. Görürəm ki, much more falan var. Bilirəm ki, sifətdir. Mən burada açar sözümü axtarıram ki, həmişə çox vaxt verilir. Adi dərəcə olan yeganə variantın B variantı. Yəni, bunda qalmağa həqiqətən də ehtiyac yoxdur. Sifətdə, dərəcələrdə açar sözləri bildinsə, yaza bilirsən. Yaxşı. Bu da 7 variantın qaldı 29-da və 30-da doğru variantı tapmaq. Article bölməsidir. Müəlliməm mənə öyrədib ki, United sözünü harada gördümsə, D article-dır. D variantın çıx buna görə. Sonra England sözü şəhər adıdır və şəhər adlarına D artiklı işlənmir. İşlənmədiyi üçün boşluq olacaq. Deməli, nə qədər var Allah saxlamış. Sondan ikincidə C artiklını çıxıram. Okay. Deməli, Londonda şəhər adıdır. Yenə dediyim kimi England kimi ondan da C artiklı işlənməz. Orada da boşluq. Bunlar da getdi variantın Y-dir. London deyir İngiltərənin və Birləşmiş Krallığın paytaxtıdır. Nəyə görə uşaqlar deyirlər ki, niyə capital idi? Çünki dünyanın bütün paytaxtlarından yox, müəyyən bir paytaxtdan söhbət gedir. Ona görə biz orada doğru variantı Y götürəcəyik. Yaxşımı? Belə. Ümumiyyətlə, yadda saxlayın, capital sözü sayılan təkdirsə, heç vaxt sən capital sözünü boşluq yaza bilmərsən. Sayılan tək ismi təyin edən mütləq şəkildə bir şey olmalıdır. Yaxşı? Çox vaxt artikellarda uşaqlara onu demişəm ki, fikir versinlər. 30-da bizdən düzgün fikir istəyir. Bu da bizim yəlikamızdır. Okay, burada Mr. bildirdiyinə görə, deməli bilirik ki, bir dənə V artiklı gördümsə, S apostrofla olur. Ona görə mən nəyə görə belə aşağıdan başladım? Misal üçün də, özümü sizin yerinizə qoyub yazaram da. Misal üçün, hostess sözünü bilmədim. Biraz çaşdım. Orada elə bir 3 dənə sı var da, nəsə çaşıram burada. Yəni, ona ilişib qalmadan nə məcburdur? Keç aşağılara bax, yaxşı. Lap aşağıdan başla yuxarıya baxmağa. Yəni, özünüzü mandıraja salmağa heç ehtiyac yoxdur. Çünki biraz məzunlar çox həyəcanlanandır. Ona görə biraz, düşünürəm ki, heç vaxt həyəcanlanmağa, stresə, ümumiyyətlə stresin sizi idarə eləməyinə icazə verməyin deyərdim. Belə. İndi baxırsınız burada nəyə? Özümü itirdim, biri də bilmirəm. Ay Allah, nə olacaq? Baxıram ki, Mr. sözünü gördüm. Deməli, bu tək ismə aiddir. V artiklı görsəm ancaq S apostrof olar. Yəni, bu doğrudur da, onun yoldaşı. 5 doğrudur. Deyə sözünə müəllim öyrədib ki, bir cəmlənərkən kökündən dəyişənlər, məndi, child, children, bla bla. Bir də deyə, təki cəmi eyni olanlar, sheep, fish, deyəsi var ilə gördüm. Bunların həmişə yərkalı apostrof S-dən olur. Deməli, mən 4-ləri rahat şəkildə çıxdım. Women's team qadınların ortaq qrupu ola bilər. Komandası, bu da doğrudur. Və öyrənmişik ki, birdən başqa digər sayıları gördüm. Həmişə onun yərikalı S apostrofla olacaq. Bu da getdi. Oldu mu variantım 3 ilə 5? İndi 2-ni də çıxdım. Variantım qaldı B variantı. Bəli. Hostess sözü 2-si ilə bitən sözlər həmişə tək olur uşaqlar. Və sizi üçüncüsü çaşdırmasın, apostrof S ilə düzələcəkdir. Və yaxud da bir dənə yazıram sizə burada actress də verə bilər. Apostrof S olacaqdır. Yaxşı. Ona görə doğru variantı götürdüm. B variantı və suallarımızla uşaqlar yekunlaşdı. Okay. Ümid edirəm ki, hər birinin sizə faydası oldu. Ümumi çox mövzun, demək olar ki, bütün mövzuların təkrarını elədik grammar sualları ilə. Nə suallarımız varsa, komment bölməsində ümumiyyətlə fikirlərinizi şərh olaraq bildirməyi unutmayın. Davamı, əgər görsəm ki, bu tipdə izahlara ehtiyac var,
təbii ki olacaqdır vaxt olduğu müddətcə. Hər birinizə uğurlar arzulayıram. Son olaraq gəl qruplarına qeydiyyatdan keçən şagirdlər mütləq şəkildə verilən əlaqə nömrəsinə yazıb qeydiyyata düşə bilərlər. Əlavə olaraq da onu da deyim ki, burada əyani qalanlar mütləq şəkildə əyani qruplarından faydalansın. Mövzu olaraq çox irəliləməmiş istəyərəm ki, yəni dərsimə qoşulmaq niyyətində olan və yaxud da biliklərini təkrarlamaq istəyən şagirdlər üçün çox ideal bir seçimdir. O səbəbdən mütləq şəkildə qoşulun deyərdim və bu izahlarımın davamı üçün də videonu like etməyi, şərh bildirməyi və kanalımızı izləməyi unutmayın. Bütün 9-larıma uğurlar arzulayıram. İnşallah ki, siz çalışın əsas hər şey yaxşı olacaq. See you, have a good day.